Təhlükəsizlik və yaşıl gələcək üçün resursların səfərbər olunması. Minalarla mübarizəyə həsr edilən bu dəfəki beynəlxalq konfransın mövzusu məhz belədir. Ünvanı isə Zəngilan. Tədbirdə 75 ölkədən 300-dən çox nümayəndə iştirak edir. Deyəsən, ünvanlı sözlər sahibinə çatıb axı. Belə ki, konfransda Avropa İttifaqının Azərbaycandakı səfiri Peter Mixalko da iştirak edir. Konfransda ilk olaraq Prezident İlham Əliyevin müraciəti oxundu. Sizi minaların ətraf mühitə təsirinin azaldılması, təhlükəsiz və yaşıl gələcək üçün resursların səfərbər olunması mövzusunda keçirilən beynəlxalq konfransın açılışı münasibəti ilə salamlayıram. Bugün mina və partlamamış hərbi sursatlar hələ də dünyanın bir çox ölkəsində insan təhlükəsizliyini təhdid edən kəskin problemlərdən biridir. Mina partlayışları insanların həyatına təhlükə yaratmaqla və ümumiyyətlə yaşamaq hüququnu sual altına qoymaqla bərabər ətraf mühitə də böyük ziyan vurur. Belə ki, partlayışlar zamanı yaranan plastik tullantılar ekoloji fəsadlara səbəb olaraq torpaqların strukturuna mənfi təsir göstərir. Uzun müddət torpağın içində qalan minalar zərərli kimyəvi reaksiyalara gətirib çıxarır. Minalara görə istifadə olunmayan torpaqlar təbii eroziyaya və aşınmaya məruz qalır. Bu baxımdan bugünkü konfransın Azərbaycanın ev sahibliyi edəcəyi BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyası COP29 öncəsi təşkil edilməsi xüsusi önəm daşıyır. Azərbaycan 30 ilə yaxın davam edən münaqişə və torpaqlarının Ermənistan tərəfindən işğalı nəticəsində ərazilərinin minalarla çirklənməsi problemindən əziyyət çəkir və dünyada minalarla ən çox çirklənmiş ölkələr sırasındadır. Ölkə ərazisinin təxminən 12% ilkin qiymətləndirmələrə görə 1,5 milyon mina və naməlum sayda partlamamış hərbi sursatlarla çirkləndirilib. Müharibənin 2020-ci ildə başa çatmasından bu günə qədər əksəriyyəti mülki olan 361 vətəndaşımız mina qurbanı olmuş. Onlardan 68-i həlak olmuş. 293-ü isə ağır yaralanmışdı. Ümumilikdə Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzünün başladığı dövrdən indiyədək 3400-dən çox vətəndaşımız minalardan zərər çəkmişdi. Onlardan 358-li uşaqlar, 38-li isə qadınlar təşkil edir. Mina qurbanlarının sayının gündən-günə artmasının əsas səbəbləri sırasında Ermənistanın Azərbaycan ərazisində basdırdığı minaların dəqiq xəritələrini təqdim etməkdən imtina etməsi, keçmiş təmas xəttinin arxasında yerləşən yollara, qəbristanlıqlara, mülki təyinatlı digər obyektlərə tələ xarakterli minalar yerləşdirməsidir. 2020-ci ildən 2023-cü ilə qədər uzunluğu 500 kilometrədə olan yeni minalanmış zonalar yaradılmış. Yenidən Azərbaycanın ərazilərinə minalar basdırılmışdı. Bunun məsuliyyəti Ermənistanın üzərinə düşür. Bugünkü tədbir Azərbaycanın müasir dövrün çağırışlarından olan mina ilə mübarizə əzmini nümayiş etdirir. İnanıram ki, konfrans mina probleminin, onun törətdiyi bütün, o cümlədən ekoloji fəsadların aradan qaldırılması imkanlarının müzakirəsi, habelə mina fəaliyyəti sahəsində qabaqcıl təcrübə mübadiləsinə töhfə verəcəkdir. Daha sonra çıxışçılar Qarabağda mina problemindən danışdılar. Təxminən 30 illik işğal dövründə Qarabağın minalarla çirkləndirilməsi təkcə ətraf mühitə ziyan vurmur, eyni zamanda kənd təsərrüfatı, turizmin inkişafını əngəlləyir. Bugün Qarabağda dayanıqlı yenidən qurma işləri gedir. Bizim əsas məqsədimiz Cəbrayıl, Qubadlı, Zəngilan üzrə 3 şəhərin və təxminən 24 kəndin 2026-cı ilin sonuna dək yekunlaşdırılmasıdır. İşğaldan azad edilən ərazilərin 10.285 kvadrat kilometri mina və partlamamış hərbi sursatlarla müxtəlif səviyyələrdə çirklənmiş hesab olunur. Qarabağda mina probleminin nəticələrinin aradan qaldırılması üçün beynəlxalq dəstəyi gücləndirmək lazımdır. Bu baxımdan bugünkü konfrans qlobal mina probleminin həllində və ətraf mühitə təsirinin azaldılmasında səylərimizi səfərbər etmək üçün geniş imkanlar yaradır. Qonaqları heyrətə gətirən təkcə Qarabağın mina dərdi olmayıb. Burada sürətlə aparılan infrastruktur layihələri onları sözün yaxşı mənasında təcrübləndirib. Biz 2021-ci ildə Ağdam'a gələndə ora xəyal şəhəridir. İndi Ağdam'da müharibənin izini belə görmürsən. Qarabağda işlər sabit tempdə irəliləyir. Mən hesab edirəm ki, insanları və jurnalistləri regiona gətirib buranı göstərmək lazımdır. Onlar Qarabağın əvvəl və indi necə olduğunu görməlidirlər. Siz buranı
Minanın əsl sahiblərinin kim olduğunu göstərdiniz. Ermənilər bu torpaqlara bu qədər əhəmiyyət verirdilərsə, niyə 30 ildir burada heç nə etmədilər? Niyə bütün kəndləri viran qoydular? Niyə heç nə tikmədilər? Əvvəllər mən bu ərazilərin minalarla çirkləndirilməsindən xəbərsiz idim. Düşünürəm ki, beynəlxalq ictimaiyyət bundan xəbərdar olmağa və problemin həllində Azərbaycanla əməkdaşlıq etməyə borcludur. Bu təkcə Azərbaycanın problemi deyil, qlobal problemdir. Tədbir çərçivəsində BMT-nin inkişaf proqramı və Azərbaycan Mina Təmizləmə Agentliyi arasında niyyət bəyannaməsi imzalanıb. Sənədə əsasən Mina Təmizləmə Agentliyi və BMT-nin inkişaf proqramı mina fəaliyyəti ilə əlaqədar mükəmməllik mərkəzinin yaradılması üçün birgə əməkdaşlıq edəcək. Konfrans iştirakçıları Zəngilanda aparılan bərpa işlərindən tanış oldular. Onlar regionun işğaldan azad edilməsindən sonra keçmiş məcburi köçkünlərin geri qayıtdıqları ilk yaşayış məntəqəsi olan Ağalı kəndinə, yerli məktəbə və dövlət xidmətləri mərkəzinə baş çəkdilər. Füzuli rayonundan keçərkən çəkiliş qrupumuzla birlikdə bu cür kağıza rast gəldi. Üzərinə yazılıb, işğaldan azad edilmiş ərazilərə buraxılan şəxslər üçün yaddaş, aşağıdakı tələblərə riayət edilməlidir. Və bir sıra tələblər sadalanıb. Bu tələblərdən ən vacibi, əvvəlcədə müəyyən olunmuş marşrutdan yayınmamalı və alternativ yollarla hərəkət etməməli. Bu tələbin səbəbi isə bu cür ölümcül minalardır. Orxan Qayıbov, Kamran İsayev, Nərmin Kərim, ASTV Xəbər, Zəngilan.